Sonra geldim işten eve, dedim ev çaldı. Dediler ki uşaklarla gezmeye gidip, kampüs yerinde götürüp. Ondan sonra geldim eve, saat çöreği az giydim, oturmuştum. Bir de gördüm ki kapı döyüldü. Baktım ya orada 8 nefer adam, polis. Şahsız polis vereqəsini göstərdi. Dedim, xeyr ola, dedim, evdə axtarış aparacaq. Dedim, ama nəyə görə? Dedilər ki, bəs uşağın qoraz dildə, tepildədədir. Mən şok vəziyyətinə düşdüm. Niyə bu birdən-birə gedə bilər? Örgənim dedi ki, bəs cibinə saxta pul çıxıb. Ona görə basırlar, evdə axtarış aparacaq. Mən də dedim ki, sanksiya göstərim, sonra axtarış aparım. Nəyəsə, bunlar sanksiya göstərmədilər. Sonra dediler ki, axtaqqal, başka bir problem deyir, ancak biz evimizde axtarış aparmalıyız. Neyse, mən icazə verdim. 8 nəfər adam idi, icazə verdim, evimizde axtarış apardılar. Yoxladılar her şeyleri, heç bir şey tapmadılar. Yani ki, başka cinayet əlaqəli bir şey tapmadılar. Sonra mən özüm geldim bura, Qoradilə. Geldim, həmin o axtarış aparanı tapdım. O da ərzə ilə geldi mənim üstümə ki, ərzəni də oxu, qol çək. Bir de kardeşim oğlu da buradaydı hamısı. Onlar da oxudular, gördüler, yazı, axırda yazdılar ki, mənzildə axtarış zamanı cinayətə karşı heç bir qaz olmuyor. Yani ki, cinayət xarakterli bir şey tapılmadı. Onunla da mən oturdum, gözlerim, dediler, görüş verəcək, görüş verəcək. Görüş vermədilər, axı saat 1-də mən çıxdım, getdim. Səhər tezdən də gəldim. Səhər tezdən də gəldim bura. Dediler ki, gözde saat 10'da müstəntiq təyin olunacaq, nə bilim ya, gələcək. Predaçı qəbul elədilər ki, saat 10'dan sonra. Verdim predaçanı, sonra müstəntiq dediler ki, səhər olacaq. Səhər olacaq, gözlədim, sonra mən əlaqə saxlam, dediler ki, müstəntiq təyin olun. Ona görə mən gəldim bura. Təzdən gəldim bura, girdim müstəntiqin yanına, o da dedi ki, bəs uşağı gözüb apardılar, şübhələn, içindən narkotik maddə çıxdı.